yetkinlik yaşına çatmamış uşaqların düzgün oturmaması, düzgün gəzməməsi və yaxud da ki, yetkinlik yaşına çatmamış qız uşaqlarının hündür daban ayaqqabılar giyməsi, oturarkən ayağını ayağının üstünə keçirib oturaraq özünü iki məsə oxşatması və yaxud da ki, valideynin oturuşunu yamsılayaraq stulun önündə oturub sonradan arxaya söykənmək istərkən çox arxaya gitdi, belin deməli lardozun kifoza çevrilməsi, omanın fiksasiya olması gələcəkdə qamət pozunluqlarına gətirib çıxaran amillərdəndir. Bu amillərdən biri də telefonlardan, planşetlərdən uzun müddətli istifadə, uşağın dirsəklənərək başını əyri çəp vəziyyətdə qoyub yanında televizora və yaxud kompüterə saatlarla gözünü dirəyib baxması gələcəkdə qamət pozunluqlarına gətirib çıxarır. Bunlardan qorunmaq üçün uşaqların oturuşuna, duruşuna, yerişinə, hərəkətlərinə, giydiyi ayaqqabıların formasına və neçə saat televizora və ya kompüterə baxmasına nəzarət etmək valideynlərin borcudur.